Mən Hacıyev Sübhan Hüseynoğlu, Gəncə şəhərində Əhməd Cəmil adına olan bu küçədə yaşayırdım. 2018-ci ilin fevral ayının 12-sində İcra Hakimiyyəti işçiləri tərəfindən, bələdiyyə işçiləri tərəfindən bir də Azərbaycan Avtomobil Yollar Təmirinin Gəncədə olan nümayəndəsi Süleymanov Nərman tərəfindən məni vəhşicəsinə bu mülkümünü əlimdən aldılar, öymə işimi dağıtdılar. Hətta veşimi çöldə yandırdılar. Bununla neçənci dəfələrlə mən bu çıxıram ekran qarşısına, bu sözümü deyirəm. Hər bir yerə də müraciət eləmişəm. Heç bir yerdən nə kömək var, nə bir şey. Küçələrdə qalmaqda, orada-burada qalmaqda, dost sığınacaq verməkdən qalmaqda. Bezdim. Axırda gəlib girmişəm öz mülkümə. Sağ olsun qonşularımın hamısı. Qonşularımın köməkliyinlə təzdən öy tikib, yenə də burada aləmi başıma yığıb yaşayacağım. Əgər ma hansı bir polis tərəfindən mi və yaxud da bir məmur tərəfindən mi ma burada gəlib təzik olunası olsa, mən palatqam da var, küçənin ortasında çıxıb aclıq aksiyası keçirdəcəm. Palatqamı qurub küçədə mən aclıq aksiyası keçirdəcəm. Dəfələrlə müraciət eləmədiyim yer yoxdur. Hər bir yerə də müraciət eləmişəm. Hamısı da cavabsız qalıb. Mənim bu yerimə getməyinin məqsədinə Gəncə şəhərində Əziz Əliyev adına küçə başdan ayağa asfaltlandı. Onun pul əvəzində mənim yerim hədiyyə olundu Salih Məmmədovun oğlu Sübhan Məmmədova. Aprel ayının 26-sı qəbulunda oldum. Çox sağ olsun məni qarşıladı. Yüksək səvədə də ötürdü. Ona baxmayaraq düzdü, bəzi bir təşriflər də sürdü, heç biri də həyata keçmədi də. Sadəcə buradan üzümü tutub deyirəm, məni gəlib bu yerimdən məni kimsədən narahat eləməsin. Uca millət, nətər deyim, məmurların əlindən uca canı boğazına yığılıbdır. Siz məmurlar, siz deyəndə haradasa da bir 98%-i cəmada cəhənnəmi yaşatdınız bu dünyada. Azərbaycan xalqı ölüb gedəndə obsi dünyaya. Bizdən soruşacaqlar, siz hardan gəlirsiniz? Biz deyəndə ki, Azərbaycanda bizi cənnətə göndərəcəklər. Deyəcəklər, məmurlarını sizə cəhənnəmi o dünyada yaşadıqdır. Siz bu millətə elə zulüm verirsiniz. Siz buradan üzümü tutub elə yenə deyirəm, bütün məmurlara deyirəm. İtiniz, pişiniz gündə yediyini bu millət, bayramda yemirik. Budur sizin müasir ölkə. Görün, mən harada qalıram. Baxın. Budur səhlənən Azərbaycan. Budur dəfələrlə prezident ev ağaçları kəsmir. Bura ağaçlar idi. Bax, o yekə ağaçlara kimi biz kəsmişdik. Kəsdiniz indi Ərəbistan çölünə oxşatdınız buraları. Hər cürə şəraitim də var idi. Hər cürə yaşayışım da var idi. Nə görə əlimdən aldınız? Kasıb idim deyən ona görə. Bir dəfə də bir-birinizin əlinizdən bir şey alın. Allaha çox şükür, ta nəyiniz yoxdur. Bir dəfə də bir dənə məmur birinin əlindən bir şey alsın da. Nədir, bizim bu ölkədə yerimiz yoxdur. Nə qədər olar axı bu haqsızlıqlar, nə qədər. Üzümü buradan tutub cənab prezident, sizə mən deyirəm ki, vallahi Allah haqqı. Heç bir məmur siz çıxartdığınız qərarı saymır. Əgər siz çıxartdığınız qərar saysaydı, mən bilim ki, bir gündə bu vəziyyətdə olmazdım. Dəfələrlə deyibsiz ağaçları kəsməyin, ağaçlar da kəsilir, kasıbın əlində nəyi var, o da alınır. Bunu bana bütün qonşular, hamısı da şahatda, hamısı da buca nə qədər olar axı? Bir nəfər də maraqlanmır, nədir, mən bu ölkənin bir vətəndaşı deyilə. Hansı bir pasolları gedib yaxınlaşıram deyib, biz Azərbaycanla qardaş respublika, bizsə nəsə də eləyə bilmərik. Axırıncı bir addımda getdim, yaxınlaşdım mən. Milləti niyə bu günə qoyur sizin məmuru, cənab prezident? Millət, yenə deyirəm, Allah haqqı, görün hansı bir zamanədir. Baxın ki, 2019-cu ildə səhlənən Azərbaycanda baxın görün harada qalıram. Mənim günüm bir siz hansı bir günə düşdü. O milli kilomuz var, sehirli xalat, orada
xanın başına düzü biraz gülməli çıxacaq. Xanın başına oynasınlar. Kanderi oturmuşdum gül kimi sarayımda. Piyano gəldi, ayrıvan iş var elə. Görcəkdi məni hara saldı. Gül kimi hər cürə şəraitim var idi. İndi sizin bu məmurra gəldi ayrıvanı iş var elədi. Görcəkdi məni hara saldı. Palatdan çinə. Budur. İnşaf, inşaf. Bak, bu yollarla gedir Gəncə şəhərində. Məni kimsə də o qədərdir. Mustafa'ya maharət gəlirdi, bütün şənli öylərinə baxırdı. Deyirdi, bunu 5 metrə buz əçək. Hə, vicdansız, şərəfsiz. 16 təkərəhlidir xaşənli öyünü 5 metrə dala çəksin. 5 metrə dala çəkməkdə cana prezident 5 milyon pul deməkdir, 500 min pul deməkdir. Bax, belə, onlardan ötəri buydu. Və yaxud da uçanı asfaltda, və yaxud da filan zanyanın dam örtüyünü vur. Siz ayırdığınız pulu, cənab prezident, onlar özü basıb yerdi. Mən, Allah haqqı, mən genə deyirəm, əgər gəlib məni burada hansı bir polis tərəfindən mi, məmur tərəfindən mi, mən şiddətə məruz qalası olsam, mən genə deyirəm, çıxıb küçədə mən aclıq aksiyası keçirdəcəm. Sağ olsun qonşularım, köməkli eləyib, yavaş-yavaş bu mən burada özümə bir damdaş düşəcəm. Mən genə deyirəm, heç kimdən nə yardım istəmirəm, nə kömək istəmirəm. Dəfələrlə kömək istədim, hər yerdən əlim çatmadı hesab. Heç kim köməyimə durmadı. Artıq dərəcədə xahiş eləyirəm, məni gəlib bu mülkümdən çıxartmasınlar. Genə bu qədər. Bu qədər, tam, mən genə deyirəm, əgər məruza qalası olsam mən burada palatqamı götürüb aksiya keçirdəcəm. Əgər o aksiyada baxılmasa, son videomu çəkib, özümüzdə görəksiniz ki, özüm özümə nə qardıq mən. İmini bu məhlədə. Ondan sonra gəlib burada kim istəyir, onda yaşasın. Bu qədər, çox sağ olun. Genə də deyirəm, 13-cü kanalın bütün işçi heyətin qarşısında baş əyirəm ki, cəmadım bu günündə işıqlandırır, hər yerə çatdırır. Bu qədər, çox sağ olun.